Dəyərli izləyicilər, hər birinizi salamlayıram. Təzə ildə ilk iş günündə hər birinizə uğurlar arzulayıram. Və sizin üçün aktual olan mövzulardan birinə toxunmaq istəyirəm. Deməli, 27 dekabr 2021-ci il tarixli Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsinə dəyişiklik edilməsi haqqında qanununa əsasən 401-ci maddə, yəni qumar oyunları ilə bağlı maddə yeni redaksiyada qəbul edilmişdir. 401-ci maddə özündə nəyi əks elətdirir? Azərbaycan Respublikasının ərazisindən, deməli, qumar oyunlarının keçirilməsi üçün imkanların yaradılması, eyni zamanda qumar oyunlarının oynanıldığı virtual mühitə çıxışın təmin edilməsinə görə fiziki şəxslər 3000 manat, vəzifəli şəxslər 7000 manat və hüquqi şəxslər 40000 manat məbləğində cərimə edilir. Bu qanun 2022-ci ilin yanvar ayının 1-dən qüvvədədir. Mən ona görə hər bir fiziki şəxsi, burada hüquqi şəxslər və vəzifəli şəxslər də qeyd olunub, amma hər bir fiziki şəxsi xəbərdar edirəm, ən azından 3000 manat cərimə gözləyir həmin şəxslər ki, virtual aləmdə bildiyiniz kimi Mostbet, BrixBet, Pinaq və digər qumar layihələri vardır, elektron virtual qumar layihələri. Bu layihələrdə iştirakınızı dayandırın və hər hansı iştirakda yardımcı olmayın. Xəbərdar edirəm, ən azından qanun qarşısında cavab vermək məcburiyyətində qalacaqlar. Diqqətiniz üçün təşəkkürlər, bizi izləməyi unutmayın.